Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Ramana Yaşayış Kompleksində 30 mənzil Çernobıl Atom Elektrik Stansiyasında hərbi xidmətlə əlaqədar əlilliyi olan vətəndaşlara təqdim edilib. Tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Hidayət Abdullayev və Azərbaycan Çernobıl Əlilləri İttifaqı İctimai Birliyinin sədri Mirhəsən Həsənov iştirak ediblər. Hidayət Abdullayev bildirib ki, Çernobıl Atom Elektrik Stansiyasında baş vermiş qəzadan artıq 35 il ötsə də, bu qəza bəşər tarixinin dəhşətli hadisələrindən biri kimi daim xatırlanır. Ümumiyyətlə 8000-ə yaxın vətəndaşımız bu ekoloji fəlakətin aradan qaldırılmasında iştirak eləmişdir. Onlar müxtəlif kateqoriya aid olan vətəndaşlarımızdır. Həm mülki, həm hərbiçilərimiz. Bu insaniyyət yəni tarixində, bəşəriyyət tarixində ən böyük faciələrin aradan qaldırılmasında iştirak eləmişdir. Ümumiyyətlə, dövlətimiz tərəfindən bu kateqoriya aid vətəndaşlarımız xüsusi imtiyazlara malikdir. Ulu Öndər Heydər Əliyev tərəfindən imzaladığı, 1993-cü ildə imzaladığı qanunla bunların statusları bəlli olunmuşdur. Bu dövrdən etibarən bunlar müxtəlif həm yüksək təqaüd və yüksək pensiyalar təmin edilmişdirlər. Qeyd etmək istəyirəm ki, Cənab Prezident İlham Əliyevin yanvar ayında imzaladığı sərəncamla bu kateqoriya aid olan vətəndaşlarımız evlərlə, yəni mənzil şəraitinin yaxşılaşdırılması nəzərdə tutulmuşdur. Çernobıl Atom Elektrik Stansiyasının fəsallarında, yəni bu qəzanın aradan qaldırılmasında iştirak eləmiş hərbi qulluqçularımız eyni zamanda da maşınlara təmin edilirlər. Bu ildə ənənəvi olaraq maşınlar vətəndaşlarımıza təqdim ediləcəkdir. Həmçinin nazir müavini qeyd edib ki, Çernobıl Atom Elektrik Stansiyasında hərbi xidmətlə əlaqədar əlilliyi olan şəxslərin müalicəsi məqsədi ilə hər il onlara bir dəfəlik müavinət də ödənilir. Yeni mənzillə təqdim olunan Çernobıl əlilləri onlara göstərilən yüksək qayğıdan razı olduqlarını bildirib. Bundan artıq da heç nə deyə bilmək, bundan gözəl qayğı nə ola bilər? İnsanın da yaşayışı mənziləndir. Bizim də balalarımız var. Biz də istəyirik ki, yəni balalarımız da biraz yaşasın. Sağ olsun prezidentimiz, sağ olsun dövlətimiz bizə qayğı göstərir. İndiyə kimi mən 24 ildir ev növbəsinə dayanmışam. Bu günə kimi prezidentimiz, çox sağ olsun prezidentimiz. Təşəkkür edirəm Mehriban xanıma da, prezidentimizə. Bugünkü 35 il, Çernobılın 35 illiyində bizi də yaddan çıxartmayıb bizə ev növbəsində ev təklif edibdir. Bir də təşəkkür edirəm ki, bu Çernobılçılar yaddan mı? 35 ildir ailəvi yataqxanada olurum. Hal-hazırda da ailəvi yataqxanada olurum. 3 il bundan qabaq sənədlərimi təqdim eləmişəm. 3 il bundan qabaq sənədlər təqdim olunandan sonra bugünkü gündə yəni arzularım reallaşıb, bunu demək lazımdır. Onu da bildirək ki, Prezident İlham Əliyevin sərəncamı ilə bu il 3000. Ümumən 2021-2025-ci illərdə 11000 mənzil və fərdi ev şəhid ailələri və müharibə əlillərinə veriləcək. Bu ilin planı üzrə artıq 330 mənzil, indiyədək isə 9530 mənzil və fərdi ev şəhid ailələrinə, müharibə əlillərinə, onlara bərabər tutulan vətəndaşlara, yəni Çernobıl Atom Elektrik Stansiyasında hərbi xidmətlə əlaqədar əlilliyi olan şəxslərə də təqdim edilib.